2002-ci ildə qış olimpiya oyunlarının paytaxtı olmaq hüququ uğrunda mübarizə iki şəhər Qazaxıstanın Almatı və Çinin paytaxtı Pekin arasında gedəcək. Çünki ən şanslı namizədlərdən biri olan Norveç müraciətini geri götürüb. Qeyd edək ki, Norveç hökumətinin belə bir qərar qəbul etməsi təsadüfi deyil. Məsələ burasındadır ki, 2022-ci il qış olimpiya oyunlarına namizəd olan Skandinaviya ölkəsinin sakinləri mötəbər tədbirin Oslo'da keçirilməsinə dəfələrlə etirazlarını bildiriblər. Olimpiya oyunlarının keçirilməsi ilə bağlı böyük məbləğdə büdcə xərcləri həm sıravi norveçlilər, həm də krallığın bir çox siyasətçilərini narahat edirdi. Hətta şəhərin müxtəlif məkanlarında paytaxt sakinləri mitinqlərdə keçiriblər. Yeri gəlmişkən Beynəlxalq Olimpiya Komitəsinin icraiyyə komitəsi 2022-ci il qış olimpiyadasına ev sahibliyi etmə hüququ uğrunda namizədlərin siyasını bu ilin iyul ayında təsdiqləyib. Hər iki Asiya ölkəsində Çində və Qazaxıstanda qışın soyuq keçməsi olimpiyadanın təşkili üçün şərait yaradır. Amma mütəxəssislər Almatının şansının daha çox olduğunu bildirirlər. Qeyd edək ki, 2022-ci il qış olimpiya oyunlarının keçiriləcəyi şəhər noyabrda bəlli olacaq.